Son zamanlar ölkədə internet provayderləri ilə bağlı ciddi narazılıq mövcuddur. İstifadəçilər tez-tez sosial şəbəkələrdə internetin keyfiyyətinin aşağı olduğunu, ödədikləri vəsaitə görə xidmət görmədiklərini bildirirlər. Məsələnin aktuallığını nəzərə alan əməkdaşımız mövzunu Lənkəranda araşdırıb. Lənkəranda da internetin sürəti ilə bağlı edilən müraciətlər durmadan artır. Çünki müasir dövrdə həyatımızı internetsiz təsəvvür etmək mümkün deyil. Hazırda isə internetin sürətinin zəif olması rayon sakinlərinin haqlı narazılığına səbəb olur. Arada görsən internet zəif, çox zəif olur, həddindən artıq zəif olur. Bəzi vaxtlar olmur bu akşam. İnternetin sürəti ilə bağlı gün ərzində edilən müraciətlərin səbəbini Lənkəran Telekommunikasiya Qovşağının IT üzrə mütəxəssisi Bəxtiyar Qulamov belə izah edir. Əsas səbəblər internet şəbəkəsində yayılan makrovirusların modemlərə düşməsidir. Abunəçi istəyir ki, 1 megabit internet sürəti ilə oturub evdə HD keyfiyyətli filmləri izləsin və yaxud onlayn televiziya kanallarına baxsın. Bu da biraz yəni təbii deyil, mümkün deyil. Belə olan halda vətəndaşlar hansı addım atmalıdır? Sualımıza Bəxtiyar Qulamov cavab olaraq bildirdi ki, internet istifadəçisi ilə provayder arasında bağlanan müqavilədə nəzərdə tutulan sürəti bəzi hallarda əldə etmək mümkün olmur. Sürətə təsir edən əsas səbəblərdən biri isə əhalinin istifadə etdiyi interneti əsasən telefon xəttinin üzərindən almasıdır. Digər bir məsələ isə evdə və ya ofisdə telefon xəttində calaqlar, kəsintilər varsa, o zaman 1 megabit sürət ən azı 30-40% azalır. Dünən bir neçə abonentin evində oldum. Modemlərini sıfırladıq, təzədən yüklədik və internet tam qaydası ilə işlədi. Müsahibimiz əlavə etdi ki, bu ildən Lənkəran Telekommunikasiya Qovşağında əhaliyə göstərilən xidmətlərlə bağlı yeni dəyişikliklər gözlənilir. Mərkəzi ATES-dən uzaq olan kəndlərimiz, eyni zamanda Digah, Şilavar, Belədüz, Tomordov kəndləri də daxil olmaqla abunəçilərimizi tam müəssis sürətli internetlə təmin edəcəyik. Məhəmməd Rzayev, Nuran Əliyeva, Elnur Abdullayev, Lənkəran.